Ola bilər ki, Aksu rəisi Fəxrəddin Abbasovun cinayət prosesual məcəlləsi ilə bağlı tanışlığı yoxdur və yaxud da anlayışı yoxdur. Bəs prokuror ara baxır və prokuror görmür ki, bu qanun pozuntusudur, cinayət prosesual məcəllənin pozuntusudur. Ötən gün Aksu rayon sakini Müqbil Qəmbərov kanalımıza müraciət edərək bildirmişdi ki, Aksu rayon polis idarəsinin iki əməkdaşı iki nəfər rayon sakini ilə əlbir olaraq onu qərəzli şəkildə məhkəməyə veriblər. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupunun baş inspektoru polis baş leytinantı Mahir Mənsimov redaksiyamıza bildirib ki, Aksu rayon sakini Müqbil Qəmbərovun iddiaları qərəzlidir və məsuliyyətdən yayındırma xarakteri daşıyır. Təfərrüatlar video reportajda. Muğbil Qəmbərovun çıxışındakı iddiaları qərəzlidir və məsuliyyətdən yayınmaq məqsədi daşıyır. Belə ki, həmin şəxs sosial şəbəkələrdəki çıxışlarında rayon polis şöbəsinin əməkdaşları barəsində həqiqəti əks etdirməyən böhtan və təhqir xarakterli ifadələr işlətdiyi üçün adları çəkilən polis əməkdaşları onun barəsində qanuni tədbir görülməsi üçün Şəki Apellyasiya Məhkəməsinə müraciət ediblər.